Kərküç şəhəri sanki bu günləri gözləyirmiş. Mübarək Ramazan ayı şəhərdə yeni canlanma hiss olunur. Kərküç uzun müddət zülmkarların əsarətində qalıb və indi ürəkdən sevdiyi Ramazanın peşvazına çıxıb. Bazarlar və mağazalar ərzaq malları ilə doludur. Hər yerdə izdiham var və dükan sahibləri bu aydan ticarət üçün istifadə edirlər. Kərküç əhalisi qida maddələri və özlərinə məxsus şirniyyatları ilə tanınır. Burada iftar süfrəsinə həmişə şirniyyat və konfetlər düzülür. Qeyd etdiyimiz kimi, mübarək Ramazan ayı alış-veriş çoxalır, ələlxüsus da fitir bayramı yaxınlaşanda. Şəhərin məscidlərində dini mövzularda hər gün yığıncaq olur və natiqlər çıxış edirlər. Cəmaatın çoxu, xüsusilə də gənclər, faal surətdə bu tədbirlərə qatılırlar. İmkanlı şəxslərin açdığı iftar süfrələri yoxsul təbəqənin üzünə hər gün açıqdır və Ramazan ayı boyunca bu ənənəyə əməl olunur. Yetimlər və yoxsullar gəlib məsciddə iftarlarını açırlar. Möminlər istər varlı olsun, istərsə də kasıb, hamı bir anda iftarını açır. Müxtəlif müsəlman ölkələrində olduğu kimi, Kərküç şəhərində də iftardan sonra qəhvəxanalarda yerli oyunlar başlanır və bu, bəzən səhərə qədər davam edir. Pudnis oyunu bu oyunlardan biridir. Dostlar bir yerə toplaşır və rollar paylanır. Şanslı şəxs üzüyü tapır. Bu oyun xüsusilə gənclər tərəfindən rəğbətlə qarşılanır. Dostlar bir yerə yığışıb oynayırlar. Onlar iki qrupa bölünür və oyuna başlayırlar. Hər biri qalib gəlirsə, ona hədiyyələrimizi veririk. Oyun belədir ki, Pudnisdə bir sıra kasalar qoyulur və üzük onların birindədir. Qrupların biri üzüyü gizlədir və ikinci qrup onu tapır. Əgər tapsa, Pudnisi alır. Tapmasa, oyun davam edir. Allah!